Salam dəyərli izləyicilər, kanalıma xoş gəldiniz. Bugün sizlərlə fərqli üsulda hazırlanan çox dadlı, yub yumuşak soba pirajkisi resepti bölüşürəm. Bu cür fərqli resept paylaşımlarından xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Xəmri üçün dərin qabın içərisinə 200 ml ilıq süd, 1 ədəd yumurta, 1 çay qaşığı duz, maya, 70 ml duru yağ və 1 desert qaşığı şəkər tozu əlavə edib, eyni kütlə halına gələnə dək yaxşıca çırpıram. Daha sonra sərt olmayan xəmir alınana dək öncədən ələdiyim unu əlavə edib yoğururam. Bu reseptlə hazırlanan piraşkinin dadına doyum olmur. Resepti sınamağı hər birinizə şiddətlə tövsiyə edirəm. Gördüyünüz kimi yub yumuşak xəmir alınır. Xəmirin mayalanması üçün üzerine örtüb isti yerdə bir saat gözlədirəm. Xəmirin mayalanmasını gözləyənə dək içliyi hazırlayıram. Çəkilmiş 100 gram ətin üzərinə şüyüd, 1 ədəd qırmızı biber, 1 ədəd soğan və ədviyyatları əlavə edib yaxşıca qarışdırıram. Ədviyyatları zövqünüzə uyğun olaraq istifadə edə bilərsiniz. Mən burada duz, istiot və qırmızı istiotdan istifadə etdim. Mayalanmış xəmiri orta ölçüdə hissələrə bölüb yağlanmış qaba yığıram. Qeyd edim ki, ələ yapışmaması üçün duru yağdan istifadə edirəm. Xəmiri orta ölçülü boşqab qədər əlimlə açıram. Xəmirin kənar hissəsinə rəndədən keçirdilmiş pendiri düzüb gördüyünüz formada qatlayıram. Hazır xəmiri yağlanmış soba listinə düzürəm. Hazırladığım qiyməli içliyi orta hissəsini dolduracaq qədər yerləşdirirəm. Üzərinə yumurta sarısı və duru yağ qarışımından çəkib sobaya yerləşdirirəm. Artıq pambıq kimi yub yumşaq, çox ləzzətli, doyumlu piraşkilərim hazırdır. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. Videomu bəyənməyi və dostlarınızla bölüşməyi unutmayın. Növbəti videolarda görüşmək ümidi ilə. Hələlik!